hamiləliyin süni pozulması ilə bağlı müayinə və müdaxilələr icbari tibbi sığorta təminatına daxildir. Agentliyin yaydığı məlumata görə xidmət hamilə qadınların sağlamlığının qorunmasını və zəruri hallarda lazım olan tibbi müdaxilələrin vaxtında həyata keçirilməsini təmin etmək məqsədi daşıyır. Abortların 16.463-ü hamiləliyin 9-cu həftəsindən sonra, 8.640-ı isə uşaqlıqdan kənar hamiləliyi pozmaq məqsədi ilə aparılıb. Hamiləliyin pozulması icbari tibbi sığorta hesabına təbibin tabeliyindəki dövlət tibb müəssisələrində, o cümlədən Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunda həkim göstərişi əsasında icra olunur. Abortdan əvvəl və sonra aparılan obstetrik Doppler müayinəsi, hamiləlik testi hormonu, ginekoloji UZI, qan analizləri və biokimyəvi testlər icbari tibbi sığorta təminatına daxildir. Ambulator və stasionar şəraitdə aparılan instrumental və laborator müayinələr, reanimasiya və stasionarda yatış, əməliyyat zamanı istifadə olunan dərman və tibbi sərf, yatış müddətində manipulyasiyalar, qan və ya qan komponentləri, qidalanma da icbari tibbi sığorta çərçivəsində həyata keçirilir.